Xalq artisti Röya Ayxan Mayamidən ev alıb. Baku WS xəbər verir ki, bu barədə sənətçi ötən gün baş tutan albom təqdimatında danışıb. Röya Ayxan vurğulayıb ki, o Mayamidə ev alıb. Evi övladı Hüseynin gələcəkdə orada rahat təhsil alması üçün alıb. Bir vərəqim var və orada Mayamidən ev aldığım üçün Allaha təşəkkür etdim. Oğlum deyir ki, Amerikada oxuyacağam. Ona yaxın olmaq üçün oradan aldım. Bakıdan köçməyi düşünmürəm. Yeganə adamam ki, hər ölkədə evim olmasına can atıram. Amma orada sadəcə istirahətə gedə bilərəm. Burada fəxri ad almışam, tanınmışam. Dövlətin xalq artistiyəm.